Bismillahir-Rahmanir-Rahim. Merhametli və rəhimli Allah'ın adı ilə. Assalamualaikum dəyərli Tövbe Zamanı kanalının izləyiciləri. Biz bu gün sizə hicam haqqında danışacağıq. Bu mövzu ilə bağlı danışmağımızın səbəbi isə son günlər sosial şəbəkədə, sosial mediada bu mövzuya toxunulu və bu mövzu barədə müəyyən fikir ayrılıqları, fikirlər səsləndirilib. Verilişimizin bugünkü qonağı isə Perbomedical Tib Mərkəzinin baş həkimi Füzuli doktor Hüseynovdur. Salamu alaykum doktor, xoş gəlmisiniz. Aleykumussalam və rahmetullah, xoş gününüz olsun. Yeri gəlmişkən qeyd etdim ki, Füzuli doktor bizim kanalımıza Tövbə zamanı kanalında ilk dəfə deyil qonaq olur. O daha əvvəldə bizim İslam və uğur layihəmizdə qonağımız olub və maraqlı bir verilişimiz olub. Siz həmin o verilişi hal-hazırda da ekranda görürsüz və izləyə də bilərsiniz. Bu gün isə hicamadan danışacağıq. Doktor, istərdim bilek. Ümumiyyətlə hicama nədir? Əvvəla təşəkkür edirəm məni dəvət etdiyiniz üçün verilişə. Hicama mən haqqında mən deyərdim ki, saatlarla danışardım, çünki cama haqqında mənim çoxlu gördüyüm hadisələr var, təsəvvürlər var. Biz hər gün bu işin içindəyik. Mən hər gün xəstələrimə demək olar, hər 10 xəstəmin 9-una hicama yazıram və onun nəticələrini izləyirəm. Hicama çox sadə bir prosesdir. Yəni banka salınır, 3-4 dəqiqədən sonra banka çıxarılır, ora çərtilir 10-15 dəqiqədən və bir ikinci dəfə salınır, təxminən 18 dəqiqə, 7-8 dəqiqə, 10 dəqiqəyə qədər çəkə bilər. Saxlanılır və oradan qan götürülür. Hicama prosesi bununla bitir. Hı -hı. Bu üzdə olan tərəfdir. Bəsərdə olan tərəfi isə çox, belə deyərdim ki, rəngarəng, al-alvan bir təsirləri var. Nə ki bu təsirləri var. Ümumiyyətlə belə bir fikir var ki, İddia olunur ki, bax bu sosial mediada yayılan görüntülərdə də belə bir iddialar vardı ki, guya hicamə, ümumiyyətlə qan aldırmaq, bunun ümumiyyətlə insan bədəninə, insan anatomiyasına insanın müəyyən bir xəstəlikdən şəfa tapmasına heç bir xeyri falan yoxdur, qan aldırmaqın heç bir faydası yoxdur, bunun heç bir orqana təsiri yoxdur. Doğrudanmı belədir? Yəni hicamə siz dediniz ki, müəyyən təsirləri var və bunun müsbət faydalarını, müsbət nəticələrini görmüsüz? Hə, mənə ümumiyyətlə ə, mən həkiməm, təbii ki, mən dostlarım da çox həkim dostlarım var və onların da arasında mənə bu sözü deyənlər olub. Hətta mən bir 10-15 il bundan qabaq televizya verilişlərində hicam haqqında danışanda mənə gülürdülər. Yəni bax belə də çox insanlar görmüşəm. Də çox insanlar görmürəm ki, bu nə deyəsən. Çünki indi məsəl üçün tutalım ki, indiki Azərbaycanda 10 adamın beşi bilirsə hicam nədir? O zamanki dövrdə bir 15 il bundan qabaq 20 adamın 19-u bilmirdi hicama nə ola şeydi. Ona görə də gülürdülər çök bu nədir sən deyir danışsam hicama, həcəmət nə ola şeydi bunlar. Amma indi şükür Allahu əlhamdülillah ən azı 2 adamdan biri başa düşür ki hicama nədir və mənə o sözü deyən insanlara mən deyirəm ki mən ərimmidim. Dəfələrlə bu şeylərə olmuşam, yəni bu hadisələri şərh etmişəm. Həmin insanlara özüm hicam eləmişəm. Məni dost dostum olub, tələbə yoldaşım olub, həkim yoldaşı olub. Mən dəfələrlə həmin insanları hicam eləmişəm və demişəm ki, ondan sonra danışarıq. Və bir gün, iki gün sonra həmin adamlar artıq heç bir şey deməyiblər. Yəni deyiblər ki, çox özüm rahat hiss elədim, axşam rahat yatdım. Gözümün görmə gücü artdı, gözüm işıqlandı, baş ağrılarım getdi, özümdə bir əsəb sakitliyi əmələ gəldi. Yəni e, hal dili ilə danışmaq lazımdır. Elə insanlar var ki, belə deyək ki, hal dili ilə danışmaq lazımdır. Elə insanlar da var ki, düyrüşün mənim yanına buraxmıram. Mən o insanlarla da danışmaq da istəmirəm. Çünki bilirsiniz, insan sözü deyər və onu dalında durmalıdır və yaxud da əməli ilə onu sübut etməlidir. Belə insan var ki, sözü danışır və ona sən onu təklif edirsən ki, qardaş, bunu bir proseduru bir dəfə elətdir. Ondan sonra bunu danış da. Görsən onu da yanına buraxmır. O adamla da artıq danışılası bir mövzu qalmır. Doktor da əvvəldə dedis ki, Bu vizual olaraq, məsələn, bir neçə dəqiqə banka qoyulur, sonra qan çıxarılır və filan, bu onun vizual tərəfləridir. Bəs bunun tibbi tərəfləri nədir? Yəni tibbi olaraq nə kimi xeyirlər, faydaları var? Deməli onlara danışaq. Deməli, insan vücudunda ümumiyyətlə iki damar sistemi var. Arteriol damar sistemi, venoz damar sistemi. Arterial damar sistemi burada təzyiq ölçülür, 120/80 cavab. Biz orada arterial damar təzyiqini ölçürük, venozu ölçmürük və həmin orda arterial damarlarda təzyiq çox olur və güclü təzyiqlə ürək mədəcikləri, sol mədəciyə əsasən arteriyalara vurur və gəlir düz toxumalarımıza qədər çatır, toxumalarımızı qidalandırır həmin arterial qan. Toxuma qidalanandan sonra artıq toxumadan çıxmış qan venoz damar sisteminə geri qaydır. Venoz damar sistemində təzyiq düşür aşağı, kapillarlarda daha çox düşür aşağı. Və deyəsiz biz bunu gözləndə görə bilmərik o qədər zəyif sürətlə axır. Bax, həmin kapilyarlar artıq o qədər incədilər ki, ora balaca bir dənə nə qədər balacalığında nazihlədə iynə batırsan belə oradan qan çıxacaq. Çünki həddindən çox incədilər. Və həmin kapilyarlarda təzyiq daha çox düşür aşağı və kapilyarların mənfəzi isə o qanın təsirindən, qanın tərkibində xolesterin var, xolesterinin sələfləri var. Seldik turşusu var, seldikçi öfəri var. Ağır metal duzları var, arsen var, civə var, qurğuşum var. Bunlar hamısı qanın axım sürətinə təsir eləyir, damarın mənfəzi ilə yığılır və damarın daxilini daraldır. Hı -hı. Damarın daxilini daraldanda axım daha da düşür aşağı və burada sonuşda nə olur? Sonuşda ciran qan toxumaya girən qan oradan normal çıxa bilmirsə, toxumanın təbii ki mübadiləsi pozulur qidalanma mübadiləsi pozulur. Biz hicamada nə edirik? Biz hicamada həmin orqanın üstündən 4-5 yerindən qan götürərək həmin hicamada artıq venoz sistemi təmizləyirik. Arterial təbii ki, venoz sistemi təmizləyəndə arterial sistem daha yaxşı işləyəcək və toxumada daha yaxşı qidalanacaq. Ümumiyyətlə insan orqanizminin bütün toxumalarının sağlam qana ehtiyacı var. Sağlam qan olmaz əgər bizim heç bir orqanımız yaxşı işləməz. Hı hı. Və biz qan axımına maneə törədən problemləri aradan qaldırmaqla biz təbii ki qan axımını rahatlaşdıracağıq. Qan axımı rahatlaşdırsa, ora əgər bir toxumaya bir gündə tutalım ki, məsələn, 200 qram qan gəlirsə, biz hicamadan sonra bunu eləyirik 300 qram. 300 qram ora gələn qan təbii ki toxumanı daha yaxşı qidalandıracaq, metabolizması yaxşı gedəcək və bu toxuma yaxşı qidalanarsa, əgər yaxşı çalışacaq. Bizim məqsədimiz nə idi? Bizim məqsədimiz bu toxumanı yaxşı çalışdırmaq idi və toxuma da yaxşı çalışdı, çalışacaq. Demə biz məqsədimizə çatacağıq. Hicamla ələtdirən hər bir insan hicamanın faydalarını görür və ona görə də bu prosedurdan belə deyək ki, looru deyəndə əl çəkmir və bunu sevir, həmişə ələtdirir. Və biz bu insanlara, biz bu insanları nə tə diyirlər, indiki dövrdə bəzi həkimləri, firmalar əl alır. Bəzi insanlara nəsə vəd verilir. Hicam elə bir şeydir ki, burada o bu şeylər yoxdur. Bu insanlar sevir bunu. İnsanlar bunu istəyir eləyir. Heç həkimə qoybü tərəfə dost-tanış bir-birinə eləyir. Öyrənir o bir-birinə eləyir, yəni faydasını görür. Hı -hı. Yəni bunu fayda görən bir insana biz necə deyə bilərik ki, yox, sən bunu elətdirmə, bunun faydası yoxdur. Doktor, ümumiyyətlə bədənimizdə hansı ağrılarda, yəni hansı formada ağrılarda başa düşə bilərdik ki, bax bunun hicamaya ehtiyacı var. Məsələn, bax bunun hicama ilə aradan götürmək olar bizim məqalələrdə. Bax o mən o mövzunu deyirəm ki, o mövzu o qədər genişdir ki, Hı -hı. o qədər genişdir ki, biz o mövzunu biz hicam haqqında 10 dənə də verilmiş tapşırış çəksə, o mövzunu biz bitirə bilmərik. Bax, Hı -hı. hə bax bütün deyərdim ki, orqanizmimizdə gedən hər bir prosesdə biz hicamanın faydasından tətbi, istifadə edib tətbiq effektini görə bilərik. Məsələn, başda icam elətdiririk, beyin qan dövranı yaxşılaşır. Beyin qan dövrəninin yaxşılaşarsa, əgər beyin mənşəli xəstəliklərin hamısı üçün faydalıdır. Və eyni zamanda hicamanın belə bir effekti də var ki, məsələn biz tutaqım mütəmadi şəkildə başımıza hicam əməliyyətləri isə, alsaimer xəstəliyinə tutulmayacağıq, demensiya olmayacağıq, skleroz xəstəliyinə tutulmayacağıq, beynimiz yaxşı çalışacaq, qan dövrəni yaxşı olacaq, bu beyində, qulaqlarda küy əmələ gelməyəcək, başda küy əmələ gelməyəcək, düşünmə gücünü artıracağıq, beynimizdə qidalanan gözümüz daha yaxşı görəcək, gözümüz işıqlanacaq, saçlarımızın tökülməsi dayanacaq. Təzə tökülən saçlarda follikullar qalıbsa gör bərpə olunacaq. Sonra aknələr varsa baş dibində, saç dibində aknələr varsa bunlar hamısı aradan qalxacaq, gedəcək. Üzümüzdə sızanaqlar, ləkələr varsa, mütəmadi şəkildə üzümüzə, yanaqlarımıza hica malətlərsə bu problemlər aradan qalxacaq. Qulaqlarımızın çüyü gedəndən sonra qulaqlarımızın eşitmə gücü artacaq. Boynumuza duzlaşma varsa, boynumuza mütəmadi şəkildə hicam mələttdirməklə hüdüzlaşmanı aradan qaldırarıq. Boynumuzun duzlaşmasını aradan qaldırarıqsa, əgər biz beynimizin qidalanmasını da yaxşılaşdırarıq. Çünki yuxar arteriyalar boyun arteriyalarını buradan boyundan keçərək beynimizi qidalandırır. Ona görə də boynumuzu mütəmadi şəkildə hicam mələttdirməklə biz beynimizin qidalanmasını da yaxşılaşdıra bilərik. Məsəl üçün tutalım ki, 20 il, 30 il miqrəndən əziyyət çəkən insanlar var. Özündən də ağır dərmanlar içir. Hı -hı. Mən məsələn yüzlərlə xəstəmə olub ki, miqrendən ötürü dünyanın ən çox ölkələrinə gedib. Amma biz 4-5 dənə prosedura eləmişik, tamamilə buradan qalxdı. Eyni Hı -hı. zamanda astxandruz ağrılar olsun. Eyni zamanda allergik xəstəliklər olsun, dəri xəstəlikləri olsun, dəridə müxtəlif səpgilər olsun, sızanaqlar olsun, ləkələr olsun. Bunların hamısını biz eyni zamanda tətbiq eləmişik və çox gözəl də nəticələr almışıq. Sonra gəlir aşağı kürəkdən beldən olan hicamalar kürəkdən də onurğa tərəfindən, deməli onurğamızdan bizim çıxan sinirlər Hı -hı. hər biri tutalım ki kürək nahiyəsində onurğanı götürəndə döş fəqrələrini. Döş fəqrələrindən çıxan sinirlərin hər biri gəlib ürəyi, ağciyəri, qaraciyəri, dalağı, sonra plevro boşluğunun hamısını innervasiyə eləyir. Hı -hı. Və həmin sinirlərin kökündən biz hica mələttdirməklə həmin orqanların işini yaxşılaşdırırıq. Hı -hı. Və yorqanlarımız daha yaxşı işə başlayır. Tutalım ki bax məsələn səhər səhər durur insan əllərində, ayaqlarında çəymələr olur. Mm -hmm. Əlində, ayağında çəymələr olan insanın ən yaxşı müalicəsi hicamdır. Niyə? Çünki fəqrədən çıxan sinirlərin artıq kökündə ya duzu oturub, ya iltihab oturub, həmin yadozuya iltihab sinirə sıxır. Buna deyirlər sinirin kompressiyası. Və biz həmin nahiyələrə hicama qoydurmaqla əlimizin, ayağımızın çəyməsini aradan qaldırmış oluruq. Mm -hmm. Hicamanın həm yerli təsiri var, həm ümumi təsiri var. Biz tutalım ki, məsələn, mən miqrenim var. Mən yerli təsirini istifadə edirəm. Başımı necə hicam ilə təsir edirəm. Yerli təsirinə görə mən götürürəm, aradan qaldırdım, getdi. Amma bir də var həmin zaman ümumi təsir. Biz miqreni götürürük. Eyni zamanda bizim bədənimizdə olan bütün proseslər, əgər miqrenlə paralel tutalım, addamın təzyiqi var, ayağında problem var. Onda biz bütün nöqtələrdən hicama tətbiq edirik. Ayaqdan, kürəkdən, beldən, başdan və bu hicamın ümumi təsirini yerli təsirlə paralel Ümumi təsirində alıram. Ümumi təsiri nədir? Qan dövranını yaxşılaşdırır, qanı durulaşdırır, qanın axın prosesi yaxşılaşır, qanın tərkibində oksigenin miqdarı yaxşılaşır, qanı təmizləyir, qanı ağır metal duzlarından, məsələn, bayaq dedim mis, cıvə, arsen, qurğuşun, bunlar bunlar bədəndən hələ-mələm təmizləmir ha, bu ağır metal duzları. Ağır metal duzları ümumiyyətlə insanın özünü təmizləmə, tər ilə təmizləyə bilər, nəcislə təmizləyə bilər, sidiklə təmizləyə bilər. Bunlar təmizlənir bədəndən. Ancaq hicama ilə təmizlənir. Hicama olunan qanda ağır metal duzlarının miqdarı həmin insanın venasından götürdüyümüz qanla müqayisə edəndə 30-50 dəfə fərq eləyir. Yəni ağır metal duzlarının miqdarı. Sonra əgər bir insanda xolesterinin miqdarı yuxarıdırsa, gəlin məsəl tutaq, xolesterin bu adamda normadan 2 dəfə yuxarıdır. Bu həmin insanın hicam eləyəndən sonra həmin insanın hicama qanı ilə Normal qanını müqayisə edəndə o xolesterin miqdarı artıq 4 dəfə hizam qanında daha çox olur. Hətta elə olub ki, biz xəstə hizamı eləmişik. Xəstədən qan çıxmayıb yağ çıxıb. Tamam, bankanın altı yağ oldu. Və həmin xəstənin xolesterininə, triqliseridlərinə aidə ailəsinə baxmışıq. Görmüşük ki, triqliseridləri normadan 4 dəfə yuxarıdır. Və mən həmin xəstəyə bütün, demək olar ki, orqanlarından ayaqdan tutmuş başınə qədər Təxminən 20-yə qədər hicamım yazmışam. Bunu tətbiq edəndən sonra təzənlən bir də xolesterinin yoxladıq, gördük ki, 2 dəfə düşdü xolesterin aşağı. Əhı. Yəni qanın tərkibini biz bax məsələn sidik turşusu. Türksü. Sidik turşusunda da purin mübadiləsi pozulur. Bu da daha çox ət yeyən insanlarda olur Əhı. və toxumalara başdır şişliklər yığılmağa, böyrəklərə duzlar, urat duzları yığılır və şiddətli ağrılar verir. Bax, həmin toxumalara yığılmış şin üzərindən, ətrafından, kürəyindən, ayaqlarından, topuğun ətraflarından, başparmağın üstündən, baş pəncənin üstündən hicam eləndə mütəmadi şəkildə bir neçə dəfə hicam elətdirəndən sonra qanda sidik türsün yoxlatırıq ki, nə qədər düşüb aşağı və ağrılar da azalır. Bir demiş yəni, gözləsəm doktor, bu müddət dediyimiz nə qədər olur? Məsələn, biz bu hicamın müddəti necə ölçə bilərik? 1 aydan mı, sonra olur, 15 gündənmi, bir nə qədər müddətə məsələn, yoxsa bu da yerə görə dəyişirmi? Bəli, bəli. Görə? bax məsələn, əgər tutalım ki, xəstənin Hemoglobinin yox, normaldırsa, yəni qanın faizi normaldırsa, təzyiqi normaldırsa və problemi varsa, bu xəstəyə biz hər ay hicama tətbiq edirik. Məsələn, tutalım ayda bir dəfə 5-6 banka, 8 banka. Yə e olur 2 ay, 3 ay dəlbadal eləyəndən sonra artıq 2-3 ay fasilə veririk. Baxır xəstəliyə. Tutalım ki, məsələn, xəstənin təzyiqi var. Əgər xəstənin təzyiqi varsa, yenə hər ay 6-8 banka mən ona təyin edirəm. Elə olur 6 ay bu zaman təyin eləyir. Ta o vaxta qədərki təcrid tam normallaşana qədər. Normallaşandan sonra 2 aydan bir eləyir, 3 aydan bir eləyir. Yəni xəstəliyə görə dəyişir və xəstənin vəziyyətinə görə dəyişir. Hı -hı. Xəstənin vəziyyəti elə olmalıdır ki, dəmridir, qanıdır, bunlar faizləri normal olmalıdır ki, bu adam hicama eləyə bilək. Bəzi insanlarda görürük ki, məsələn, qanın faizi aşağıdır. Hı -hı. Biz onda hicama tətbiq eləməmişdən qabaq qanın faizini qaldırırıq, normalallaşdırırıq, sonra hicama vasitəsilə tətbiq edirik. Yəni hər bir halda eləyirik. Hər halda eləyirsiz və Bəli. hər halda da onun özünün bir yolları, bir metodları var. Yeri gəlmişkən Bəli. qeyd etdim ki, hicama ilə bağlı bizim Tövbe zamanı kanalında Elman Qasımovun da dərsləri var, tövsiyələri var. Onu da hal-hazırda siz ekranda görürsüz və həmin o dərsimizi də izləyə bilərsiniz. Doktor, deməli, müzakirə olunan məsələlərdən biri də bu hicam ilə bağlı, daha doğrusu həm də bir mənalı qarşılanmayan məsələlərdən biri ki, bunun bir elmi əsası da yoxdur. Yəni hicam etdirməyin bir elmi əsası, elmi sübutu yoxdur, bunu elm təsdiqləmir filan. Siz necə düşünürsüz? Bu belədirmi? Mən əslində düşünürəm ki, mən bu suala ilə bayaq cavab verdim. Yəni qanın ən azından laboratoriya müayinəsi bizim əlimizdə əsasdır ki, Hı -hı. bu insan üçün faydalıdır və bu elmi əsasdır oçı qaldı o tərəfinə gələndə bax deməli 1960-cı illərə qədər Türkiyədə hicama bütün Türkiyədə tətbiq olunurdu. Hər bir xəstəlikdə tətbiq olunurdu. Və Türkiyədəki dərman müəssəsləri çoxalmağa başladı. Bunlar oturdular fikirləşdilər ki, insanlara dərmanı necə yedizərək hicamı qadağan eləmək lazımdır. Və başladılar hicamə edənləri də həbs eləməyə, hicama olmaz, tam bir əks təbliğat getdi və insanlar dərmana öyrəşdi, başladılar dərman yeməyə. Yəni belə müalicə yönətləmləri var ki, bunlar o fungsionallaşmış, böyümüş kapitalist dünyasına sərf eləmir. Əhı. Ona görə də onlar hicamı birməni olaraq yaxına buraxmır. Axı hicam elətdirən insan görnə qədər bunların dərmanlarını içməyəcək. Görnə qədər dərmanlarından uzaq duracaq. Bəli. Bu bunların sənəisinə sərf eləmir. Onun üzərada bunu qara PR-ın yapırlar ki, insanlar bundan uzaq olsun. Güya ki, müasir səviyyə, güya ki, müasir elm bunu qəbul eləmir. Elə məsəlinə müasir elm. Faktiki insan bunun faydasını görür, görür. Niyə də bunu eləməsin? Ağrılar gedir. Bəli, gedir. ağrılar gedir, gedir. Hı -hı. Bax, məsələn, olub xəstəlik olub ki, addımını ata bilmir. Mənim yanıma gəlib, addım ata bilmir. Qoluna girib gətiriblər. Dizində artroz olub, dizlərində. Hı -hı. O adam təxminən 1-2 ay, 3 aya qədər 15 günlə bir hicam eləmişdi dizlərindən, təyin eləmişdi eliyib. Ondan sonra rahat bir şəkildə başlayıb gəzməyə. Bu insana heç kim deyə bilməz ki, cama səziyandır. Mümkün deyil ki, ona sübut eləsin, çünki bu insan onu görüb. Bəli. Bu insanın qohum meqrabası da bunu görüb. Həm görüb ki, mənim yanıma məsələn bu necə gəlmişdi və bundan sonra o insan necə vəziyyətə düşdü. Bu insanlar bunu görəndən sonra bə, Azərbaycanda bunu görən insanlar yoxdu, görüb. Onuncu da insan bir söz danışanda heç öncəsi həqiqəti danmamalıdır. Həqiqət odur ki, bu günkü gündə bu bizim həyatımıza daxil olub və insanlar da bunun faydasını görür. Görməkdə də davam edir. Mən Hicama kitabı da yazmışam, bu arada onu da deyim sizə ki, o kitabda bütün nöqtələr var, qoyulma qaydası var. Hansı xəstəlikdə nə qədər hicama olurlar, hansı xəstərdə hicama olmaz. Və oxta ney yəndən sonra idi zamanı biz edə bilərik. Hamısı var ordan. O qədər də sadə dildəm onu. Bir də nə də termin yazmamışam. Sadə dildə yazmışam ki, hər bir oxuyan insan başa düşsün. Belə deyək ki, aseptik aseptika qaydalarına, ümumi gigiyenə qaydalarına riayət etmə şərtiylə rahat bir şəkildə hicam edə bilər. Əhü. Bəzi incə məqamlar var ki, bu incə məqamları məsələn evdə eləmək olması. Məsələn, başda hicamı evdə eləmək məsələn biraz çətin olar, problemli olar. Başda nöqtələr var, ab əmcəh nöqtəsi var. Sor ağrınsa çuxuru nahiyəsi var. Məsələn, bundan üstünə hicama qoymaq bir az təhlükəli ola bilər. Ümidə dolmaz ora qoymaq. Sonra boyundan hicama eləyəndə bir az təzyiqi az vermək lazımdır. <laughs> Boyun osteoxondrozu, kürə osteoxondrozu varsa, oynağın, onun onurğanın üstünə qoyularsa, əgər hicama bankası ona da təzyiq biraz az vermək lazımdır. Niyə? O, <laughs> nə axı dərin altında olan duzlar, o onuru də sinirləri zədələyə bilər. Əhı. Bu da problem eləmir. Təxminən bir bir həftə, on gün ağrı olur, sonra keçir, amma niyə də olsun. Əhı. Ümumiyyətlə mən e, Hicaman haqqında bir də görsən paylaşımları görürəm. Görürəm məsələn sosial şəbəkələrdə paylaşırlar ki, bir də görsən xəstənin kürəyinə 20 dənə, 25 dənə bankanı birdən qoyub paylaşıb. Bunu eləmək qəti olmaz. Çünki birdən birə insandan 20 dənə banka qanılmaq O insan kollaps deyilən bir şey var. Yəni insan düşə bilər kollapsa beyin oksigenlə doymaz və beyin oksigensizləşər. Xəstə üzündən gedər uzun müddət həmin vəziyyətdə qala bilər. Yəni qorxu keçidər, stress yaşlarsan Allah uzaq etsin ölə də bilər. Yəni onu mən həmişə sosial şəbəkələrdə görəndə altından təyin yazıram. Deyirəm qardaş, ya bacı olanda bu qadın olanda bacım deyin. Bax bunu belə eləmə olmaz. Siz bunu belə eləməyin. Niyə deyirəm? Allah uzaqlaşsın. Əgər bir insan hicamadan ölərsə, bu bilirsiniz necə olar? İnsanlar bu münasib bir deyədir, dinimizin düşmənlərinin əlinə nə fürsət düşəcək? Bəli. Necə fürsət düşər ki, gördüyüz bax bu da sizin icamınız. Allah məşkur, mən 20 ildir hələ də bunu Azərbaycanda eşitməmişəm. Mhm. Mən məsəl 20 ildir icam ilə məşğulam, eşitməmişəm bunu. Allah məşkur, bundan sonra da olmasın. Amma biz bir-birimizə mütləq təlimatlandırmalıyıq ki, insanlar səhv addım atmasın. Bəli. Yəni bizim bu hicamla 2000-ə qədər bir tarixə olan bir müalicə metodudur. Allah Rəsulullah sallallahu əleyhi və səlləm dövrünə qədər gedib, hətta onun tövsiyələrində belə Bəli. var. Bəli, Peyğəmbərimiz s.ə.v. ümumiyyətlə hicamanı çox sevib. Hicama haqqında hədis var. Ən bəyənib, söyleyeb, deyib, müalicələrin ən yaxşısı kimin bəyənib, söyləyib, müzalidib müalicələrin ən yaxşısı hicama və udh indi ilə müalicədir. Hətta hicama o qədər bir faydalı üsuldur ki, təsəvvür eləyin Peyğəmbərimiz s.ə.v. Mirac səfərində Hz. Cəbrail gəlir, peyğəmbərlərimizlə gəlir qutsu. Və qutsu da bütün peyğəmbərlərə, peyğəmbərimiz namaz qıldırır, elhamdülillah. Və gedir Allah Taala ilə görüşə, güün 7 qatını keçir. Təsəvvür edin, hər qatını keçəndə bu səhih hədislərdə ha, hər qatını keçəndə qarşısına çıxan mələk ordusu da ümumiyyətlə dünyada ən çox varlıq mələklərdir. Canlılar mələklərdir. Deyəsə ümmətvə zamanı sevdirdir. Gör bunun kökü hara gedir çıxır. Biz bizim bilmədiyimiz o qədər şeylər var ki. O birsi ju-nun o birsi qotuna gedir, orada da hicamanı sevdir, hicamanı ümüvətə və əmrlərlə, söylə müalicələrdə tətbiq eləsin. O birsi qotun keçir, yenə eşidir. O birsi qotun çünki hamısında eşidir. Deməli bizim bizim cismimiz təmizlənirsə əgər, bu bizim ruhumuza da təsir eləyir. Hicaman ruhumuzu bizim təmizləyir. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm-in həyatını oxuyanda görsən ki, Deməli, adama zəhərləyirlər, birinci müalicə hicam elətdirir. Adama cadu elətdirirlər, cadu ilə də orada bir yaxudı qadın. Bəli. Birinci müalicə kimi hicam elətdirir. Adam hətta xurma yığanına, xurma ağacından yıxılır, ayağı şişir. Yenə birinci müalicə hicam elətdirir. Şiddətli deyir ki, mən o zəhərləndim və ölümünə qədər, ölümə qədər deyir, mən o zəhərin təsirini bədəmdə hiss elədim. Və hər hiss elədikcə yenə hicam çağırı hicam elətdirir. Yəni Peyğəmbərə sallamın ən birinci müalicə üsulu hicam olub. Bu gün biz hicamla pis, ən azından bizim pis deməyimiz, yəni əsəfərullah mən heç va onu demərəm, amma kiminsə bunu deməsi bir ədəb qaydaları var da. Ədəb Hı. qaydaları var ki, bunu bizim Peyğəmbərimizə sallam bizə bəyəndirib və bizə deyib ki, bununla bunu həyatınızda tətbiq eləyin. Ən azı insan susmalıdı ki, danışmamalıdı. Bəli. Və susmalıdır, ki, haqda susmalıdır. Bu haqqda bir söz mən deyə bilmərəm də mən, mən dilim yanır, ağzım quruyur. Nəhsə də bir bəli, şey. Bax, bəli, bəli, bəli. Mən bilmirəm, bə Allah belə baxanda həyatda hər şey olur. Doktor, bəs bu gigiyenik qaydaları necə əməl edirik? Çünki bəzən bu danışılanlar, deyənlər arasında deyirlər ki, məsələn, hicam müddətində o bankalar filan, məən o alətlərdə gigiyenik qaydalara əməl olunmur filan. Bax onu necə tənzimləyirlər? Hicam etdirəndə? Mən olan? ümumiyyətlə vax hissə-səmələtdirmisiniz? Hıh. -hı. Nizamələtdə nə gördüz? Hər şey bir dəfəlik. Düzmü? Bəli, bəli. Bəli. Bütün bu dəqiqə Azərbaycanın hər bir yerində olunan hizam alətlərinin hamısı bir dəfəlikdir. İstəyir kəsimində istifadə olunan olsun, istəyir ad bir dəfəlik əl əlcəkləri olsun, istəyir o salından bankaları olsun. Yəni bu məsələn bizim klinikə şəraitində bunun hamısı bir dəfəlikdir. Xəstəyə bir dənə paket qoyulur. Hamısı onun içərisində olur. Bu xəstə tətbiq olunanlar, hamısı xəstənin gözünün qabında zibil qutusu atılır. Xəstə tam steril, ondan sonra üstünə steril bit qoyulur və durur gedir evə. Bunu deyən insanın 19-cu əsrdəmi beyni qalıb, 18-ci əsrdəmi beyni qalıb? Qardaş bir başvı qaldır bax da, elə e, hər şey inkişaf elirsə, təbii ki, icamad da inkişaf eləyəcək. Bəli. <laughs> i̇camad da inkişaf eləyir, hamısı bir dəfəlikdir. Yəni bu bu indi yox, in Onu el bundan qabaq da 20 il bundan qabaq da hamsi istifadə olunan bir dəfəlik. Mhm. Mm yəni o görədə belə bir e, nə bilim antiserb və xəstəliklərlə bağlı tamamilə Allah. boş sətdə. Belə biz bu gün Füzuli doktorla birlikdə hecəmkdə danışdıq. Düşünürəm ki, kifayət qədər faydalı məlumatlar əldə etmiş olduq. Siz Tövbə zamanı kanalına baxırdınız. Assalamu alaykum və rahmetullah və bərəkətu.